Onların ki, qəlbində hər şey var. Ağac, daş, əski, büt. Onlara gəlib deyəndə ki, Allaha ibadət elə, o özündən çıxır. Dəli olur, yer tapmır özünə və başlayır sənə pis-pis şeylər deməyə. Ona görə narahat olma, qardaşım, sən dəvət elə. Ən gözəl söz Allah Subhanahu wa Ta'ala Quranda deyir, Allaha çağıran insanın sözündən daha gözəl söz kimin sözü ola bilər? Əslində sən səadət içindəsən, xoşbəxtsən. Amma insanların danışığına, insanların nə dediyinə sənə qarşı fikir vermə. Və yadda saxla, qardaşım, vallahi. Sən çıxıb dağın başında özün üçün tək otursan, sussan, yenə insanların dilindən salamat qalmayacaqsan. Yenə danışacaqlar sənin haqqında. O niyə çıxıb orada oturub? Başa düşürsən? Yəni, insanların dilindən salamat qalmaq mümkün deyil. Əgər istəsən ki, yox, mən dəvət edim, mənim haqqımda danışmasınlar, belə şey yoxdur, qardaş. Belə şey yoxdur. Əgər belə şey olsaydı, bizdən qabaqcı o xeyirli insanlar ki var, yaşayıblar, onlar dəvət ediblər təvhidə, onlar salamat qalardılar. Lakin onlar salamat qalmayıblar. İnsanların o dedikodusundan, insanların söyüşündən, onların nifrətindən, pis sözlərindən salamat qalmayıblar. Yenə deyirəm, salamat qalmaq istəsən, qala bilməyəcəksən. Çəkil qırağa, dağın başına get, otur orada özün üçün, yenə də sənin haqqında danışacaqlar. Madəm ki, danışacaqlar, danışırlar, elə qoy Allah yoluna dəvət etdiyin üçün danışsınlar. Onsuz da insanlar danışırlar, bir-birinin haqqında pis-pis sözlər deyirlər. Madəm ki, budur, məsələ, iş bu yerdədir, elə qoy sənə Allaha görə desinlər söz.